Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Eşhedü en la İslam dininin ən vacib sayılan fərzlərindən biri onun təbliği və özünə məxsusluğunu nümayiş etdirən ayinləri sırasında Qurban Bayramı adlanan dini mərasim müsəlmanlar arasında geniş yayılan ayinlərindəndir. O, Quranın müəyyən etdiyi dini tələbdir. Müsəlmanların rəyət etdiyi ümumi mərasimdir. İslam dünyasının ən müqəddəs bayramlarından sayılan Qurban Bayramı bütün müsəlman ölkələrindən təmtəraqla qeyd olunur. Üç səmavi dinin, yəhudilik, xristiyanlıq və İslamın hər üçündə də müxtəlif formada qurbanlıq mövcuddur. Lakin İslamda bu ayın xüsusi mahiyyət və əhəmiyyət kəsb edir. Onun əsasında Allaha sonsuz sevgi, onun qüdrətinə dərin inam və iman işığı durur. Qurban bayramı Həzrəti İbrahim və onun oğlu İsmailin adı ilə adlansa da, əslində qurban sözünə Həzrəti Adəmin dövründə oğanları arasında baş verən hadisələrdə rast gəlinir. Qurbanlıq üçün kəsilən heyvanların zahiri əlamətlərini bildirən məsələlər də İslamda öz əksini tapmışdır. Qurbanlıq heyvan hər şeydən öncə sağlam və nöqsansız olmalıdır. Kör, şikəs, axtalanmış, boynuzu qırılmış və ya hər hansı bədən üzründə eyibi olan heyvanı qurban kəsmək olmaz. Xəstə və ya qocalıb əldən düşmüş heyvanı da qurban kəsmək İslami əxlahi cəhətdən icazəli deyil. Dini qurban kəsmə İbrahim peyğəmbərin həyatında baş verən əhvalatdan sonra yaranmışdır. Belə ki, yuxuda Allah İbrahim peyğəmbərə oğlu İsmaili qurban verməyi onların Allaha imanını yoxlamaq üçün əmr edir. İbrahim əsl dindar kimi Allahın əmrini yerinə yetirməyə hazır idi. İsmail özü də qurban olmağa razılaşır. Bu haqda Quranda yazılmışdır. İbrahim peyğəmbərin oğlunu Allaha qurban etmək istəməsi dini kitablarda verilən məlumata görə Allaha qəlbə yaxın və sadiq olduğunu sübut etmək istəyən İbrahim peyğəmbərin oğlu İsmaili qurban kəsməyə hazır idi. Lakin uca Allah bunu öz elçisinə rəva bilmədi və qurbanlıq üçün ona bir qoç göndərdi. Buna görə də qurbanlıq bayramında kəsilən qurbana İsmail qurbanı da deyirlər. Qurbanı kəsəndən sonra onun ətinin bölünməsi məsələsi də şəriət qanunlarına uyğun olmalıdır. Həzrəti Peyğəmbər əleyhissalav və məsum imamlardan gələn hədislərə görə qurbanlıq əti 3 hissəyə bölünməlidir. Birinci, qurban kəsənin ailə üzvlərinin payı. İkinci, onun siley-i rəhim, yəni qohum əqrabadan olan ehtiyaclarının payı. Üçüncü, onun qohum olmayan, qonşu və ətrafdan olan ehtiyaclı müsəlmanın payı. Bu bayramının əsas məqsədi heyvan kəsib ətindən yemək deyil. Uca Allah bu bayramın mahiyyətinə işarət edərək buyurur. Onların nə əti, nə də qanı Allaha çatmaz. Ona yalnız sizin təqvanız çatar. Sizi doğru yola yönətdiyinə görə, ona uca tutasınız deyə. Bu heyvanları sizə beləcə ram etdi. Sən isə yaxşılıq edənləri müjdələ. Həc surəsi 37-ci ayə. Azərbaycan müstəqillik əldə etdikdən sonra Milli Məclisin qəbul etdiyi 1992-ci il 27-si oktyabr tarixli Azərbaycan Respublikasının bayramları haqqında qanuna əsasən Qurban Bayramı Azərbaycanda da dövlət səviyyəsində bayram edilir. Allah kəsilən qurbanları, edilən ibadət və duaları qəbul etsin. Bayramınız mübarək olsun.